Bu mənim doğma kəndimdir. Bu Qalağandır. Bu gözəlliklər Qalağandadır. Bəli. Xaçmaz rayonunun ən gözəl kəndlərindən biri Qalağandır. Mən deyərdim ki, ən gözəl kəndi Qalağandır. Burada çay var, çaylaq var, yamac var, dağ var. Bax, mən həmin o tarixi abidə kimi göstəriblər. Həmin dağın üstündəyəm. Fikir verin. Nə gözəl. Cəmaət istirahətə, nə bilim, Antalyaya gedir. Mən heç vaxt heç yerə getmirəm. Azərbaycanımı çox sevirəm. Öz kəndimi hər şeydən çox sevirəm. Buyurub bu mənzərəni qoyub mən hara edə bilərəm. Çağacıq çaydır. Buyurub baxa bilərsiniz ki, gözəl insanlar, məni izləyən dostlarım. Buyurub baxa bilərsiniz. Bax, belədir. Bu gözəllikdən doymaq olarmı? Kəndi çay iki yerə ayırır. Bax, burada evlər də gözəldir. Təbiət də gözəldir. İnsanlar da gözəldir. Ümumiyyətlə, Qalağan kəndini kim görübsə, kim adını eşidibsə, hamısı heyran qalıb Qalağan kəndinə. Buyurub baxa bilərsiniz. Bir şair kimi mən də bu kəndimi vəsf eləmişəm. Deyirəm, burada gözəllərin aydır camalı. Yaşmansa yaşmaqdan görünər xalı. Baxış can alandı, gülüş mənalı. Gəlinlər bağlayır şal Qalağanda. Bax, həmin Qalağan kəndidir. Çağacıq çayının, yəni bu çayın səsinə uyur. Qarşıda bax, o gördüyünüz ağacların arasında Hacı bulağı var. Hacı bulağı var. Ondan sonra bu çayın içində bax, o evlərin arxasında Novçalı bulağı var. Onlar haqqında da yazmışam. Deyirəm ki, Çağacıq çayının səsinə uyu. Bəlkə də eşidirsiniz həmin səsi. Hacı bulağının məlhəmdir suyu. Nəyə lazımdır ki, qazasan quyu? Novçalı bulağı bal Qalağanda. Bəli, bizim Qalağanımız. Mən Şveysariyaya dəyişmərəm. Ümumiyyətlə, dünyanın heç yerinə dəyişmərəm. Sonra deyirəm ki, böyüyağa sevmədi şəhər həyatın. Asfaltdan görmədi torpağın qatın. O kənddə qurubdur sadə həyatın. Sevmirsən torpağı, qal Qalağanda. Yaşa Qalağanda, öl Qalağanda. Həqiqətən də bizim kəndimiz çox gözəldir. Mən kəndimizi çox sevirəm. Onun heyranıyam. Məni dinləyən dostlarıma da salam deyirəm. Hər birinizi salamlayıram. Və açıq ürəklə deyirəm. Kim istəyirsə, mənə zəng eləsin. Mən bunu bu kənddə, bax, bu gözəl təbiət mənzərəsində qəbul etməyə hazıram.